Minimum əmək pensiyaları artırılaraq 116 manatdan 160 manata çatdırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi brifinqdə deyib. Bu ilin mart ayının 1-dən minimum əmək pensiyaları 38,5% artırılaraq 116 manatdan 160 manata çatdırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, artım 233 min şəxsi, o cümlədən əlilliyə görə pensiya alan 140 min nəfərə əhatə edəcək. Əlilliyə görə xüsusi növ 80 manat alanlar var. 9 min insanda məhz 93% artım olacaqdır. Yəni 80 manat 160 manat olanlar da olacaq, 90 manatı 160 olanlar olacaq, 100 manatı 160 olanlar olacaqdır. Yəni bunlarda 80, 90, 60, 70 manat artım olacaqdır. 26 min insanda 30% artım olacaqdır. Yəni təqribən 52-53 manat artım olacaqdır. 74 min insanda 16% artım olacaqdır. Yəni belə deyək də 16% artım 20-22 manat ətrafında artım olacaqdır. 160 manatdan çox pensiya alan şəxslərin pensiyaları da 3% artırılacaq. 3%-li indeksə tətbiq edildikdən sonra orta aylıq pensiya 222 manatdan 229 manata, yaşa görə aylıq pensiya isə 240 manatdan 250 manata qalxacaq. İndeksasiya ilə bağlı 1 milyon 300 min, yəni bütün pensiyaçılarımızın pensiyası artacaqdır. İndeksasiya ölkədə ötən il orta nominal əmək haqqının artımı üzərindən hesablanır. Ötən il ölkədə orta əmək haqqının artımı 3% olduğuna görə bu ildə indeksasiya 3% aparılır. Yəni 300 manat alan şəxsdə artım 9 manat olacaqdır. Minimum pensiya məbləğinin artırılması üçün Dövlət Sosial Müdafiə Fondundan bu ilin 10 ayı üzrə 41 milyon, illi isə 49 milyon manat əlavə vəsait yönəldiləcək. Brifinqdə Nazir Sahil Babayev ötən il ölkədə 1055 nəfərə əsassız əlillik təyin edilməsi faktının aşağılandığını da qeyd etdi. Bu ilin yanvarında isə daha 200 əsassız əlillik ləğv edilib. Həmçinin nazir xəstə heyvan məsələsinə də aydınlıq gətirdi. Onun sözlərinə görə həqiqətən də bəzi ailələrə xəstə heyvanlar verilib. Həmin heyvanları təqdim edən məşğulluq mərkəzlərinin nümayəndələri barəsində inzibati tənbih tədbirləri görülüb. Dəyişdirilən heyvanların sayı isə 170-ə yaxın olub. Yanvar Məmmədli, Etibar Qurbanov, TV Xəbər.